Heydər Əliyev ili çərçivəsində Fövqəladə Hallar Nazirliyinin əməkdaşları Ceyranbatan su anbarı ərazisində 10 min ağac əkəyi adlı ağac əkmə aksiyası keçirib. Su ehtiyatları Dövlət Agentliyi və Nazirliyin digər struktur bölmələrinin əməkdaşları 700 ağac əkiblər. Yanvarın 31-dən bugünə də isə 20 hektara yaxın sahədə 1930-u Sərv, 695-i Eldar Şam olmaqla 2625 ağac əkilib. May ayına kimi davam edəcək aksiya çərçivəsində ümumilikdə 10 min ağacın əkilməsi nəzərdə tutulur. Bu tədbirlərə biz may ayının 5-də Ulu Öndərin yubileyi ərəfəsində yekun vurmağı planlaşdırmışıq. İməkliyin keçirilməsinə bağlı olan bütün tədbirlər, avadanlıqların alınması, su maşınlarının hazır vəziyyəti gətirməsi tərəfimizdən təmin olunmuşdur.